Salam, hər vaxtınız xeyir olsun. Hörmətli kanal izləcilərimiz, bu gün sizlərə Masazır qəsəbəsində 569 saylı məhsurdun daylanacağına yaxın yeni məktəbin yaxınlığında belə bir gözəl həyətimizi təqdim edirəm. Hörmətli izləcilər, baxın, evimizin xarici görünüşüdür. Evimiz 2 iki mərtəbəlidir. 2-ci mərtəbəyə qalxan pirəkanımızdır, gördüyünüz kimi geniş həyətən sahəsi var. Ev ümumi 2 sot torpaqda tikilib, sənadı kupçadır, tam mülkiyyətdir. Həyətində dekorativ ağaclar üçün yer nəzərdə tutulub və burada gördüyünüz kimi həyətinin giriş darvazasıdır. Dəyərliz izləyicilər, evin qiymətini videomuzun irəliləyən döqələrində biz sizin nəzərinizə çatdıracağıq. Ən əsası odur, videomuzu sona qədər izləməyi, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız. Baxın, evimizin xarici görünüşünü yenə də sizə yaxından təqdim edirik. Qarşı tərəfdə pillə kanalının altında kombi aparatı üçün yer nəzərdə tutulub, bax burada. Qon me aparat üçün yerinə zədad tutulub və burda piləkanın altında belə bir karodovka çində yer əlavə nəzərdə tutulub və birinci mərtəbədə gördüyünüz kimi iki maşın yerləşə biləcəyi belə bir geniş garajdır. Garajın arxa hissəsində kiçik bir həyətan sahəsi də var, evin özünə məxsusdur. Və birinci mərtəbəyə daxil olmaq üçün burdan yenidə gördüyünüz kimi giriş yeri nəzərdə tutulubdur. Burada əlavə birinci mərtəbədə belə bir köməkçi Otaqlar nəzərdə tutulubdur. Buranı istəsəz ara kəsməklə hissədən bölə bilərsiz. Buranı mətbəx kimi və yenə də burada birinci mərtəbədə hamam otağı kimi də istifadəyə verə bilərsiniz və burada əlavə bir yataq otağı kimi də istifadə etmək mümkündür. Və burada gördüyünüz kimi evin arxa hissəsində belə bir kiçik həyət sahəsi var. Hörmətli izləcilər, indi sizə keçəy evin daxiliyinə sizləri tanış edək. Buyuruq bizə bilərsiz. Bax, gördüyünüz kimi həqiqətən çox geniş həyət sahəsi var. Evin yerləşdiyi ərazi çox əlverişlidir. Yerdə yerləşən evimiz yeni məktəbin, ticarət mərkəzinin və marshrutdurun lap yaxınlığındadır. Yenə nəzər sala çıxıraq. Evimiz 569 xalı marşrutun dayanacağına yaxın bir yerdədir. Baxın, gördüyünüz kimi yenə də xarici görünüşünü evin təqdim ediriksə. Hörmətli izləyicilər, indisə qalxaq ikinci mərtəbiyə. Gördüyünüz kimi pilləkanımız komet daşla üzlənilibdir. İki ailənin yaşaya biləcəyi tam rahat şəkildə belə bir həyat evidir. Evimizin yerləşdiyi ərazi hündür. Əl verişli bir yerdə yerləşir. İndi isə biz 2-ci mərtəbədə daxil olduq dəhlizə. Dəhlizin girişindən sağda gördüyünüz kimi mətbəximiz yerləşir. Ya burda solda yona otağımızdır. Ölçüləri kifayət qədər geniş əşxəb bilir evin hər bir pəncərəsi özəyə sahəsinə baxır. Bu isə bizi növbəti yataq otağımızdır. Hörmətli izləyicilər, evimizin qiymətini nəzərinizə çatdıraq. Evimiz 55.000 manatla satışa çıxıbdır. Real alıcıya qiymətdə xüsusi endirim olacaq. Və bu isə bizim yenə bir növbəti yataq otağımızdır. Baxın, belə bir geniş, işıqlı otaqları var. Telefonla biləmişik xatırladaq. 050 704 98 80. Bəhram Əmlak Agentliyi izlədiyiniz üçün təşəkkür edirik.